Diqqətlə görüşün baş hakimi Tural Qurbanov da start səslənir və beləcə Zirə Səbail qarşılaşması start götürür. Zirənin Səbail üzərində ən böyük hesablı qələbəsi 4-1, 2 dəfə 4-1-lik qələbə var. Bir komanda 4 oyundur qol vurmayan digər bir kollektivə qarşı mübarizə aparır. Qismət Aliyev topladı. Qismətdən ötürü cərmə meydançasında Rüstəm zərbə var qapıcı. Yaxşı formadadır və turnir cədvəlində İsmail İbrahimli cərmə meydançası istiqamət ötürmə, Qismət istiqamətinə, Qismət topladı. Qismətdən qapı qarşısına başla zərbə Ustiqdən top qapının üstündən keçir. Qapı qarşısına gələn top. Utsik zərbə alınmadı. Papunaşvili zərbə top xətti keçdi mi? Keçdiyə yox, keçmədi. Hər halda yan xətt hakimindən, yəni ona baxdım. Top xəttin üzərinə düşür. Əla zərbə idi, top tirə dəydi, yerə düşdü. Ardınca isə Ruan Renatonun zərbəsi də dəqiq alınmadı. Bir daha baxaq. Burada oyundan kənar vəziyyət var ya yox. Bu əlavə başqa söhbətin mövzusu. Papunaşvili'dən zərbə yox. Yox, xətti, top xətti keçməmişdi. Yəni bu. Mutsinzi və Ruan Renato da buradadır. Qismətdən ötmə gəlir qapı qarşısına. Başla zərbə qeyri-dəqiq Rüstəm Əhmədzadədən. Və burada da Süleyman Alluş və Ayron Gomis güləşirdilər. Yəni buna başqa cür ad vermək mümkün deyil. Səbail top itirdi. Suma. Zirə hücumunu izləyirik. Ötürmə. Papunaşvili təhlükə yaxşıdır, alındı. Papunaşvili tələsdi zənnimcə. O qədər də xoşal olmadı. Baxarıq bir daha. Oyundan kənar vəziyyət yox idi. Halbuki burada Papunaşvili Rüstəm Əhmədzadə nəzarətsiz qalmışdı. Baxdı da, Papunaşvili baxdı da bir göz qırpımında baxdı Rüstəm istiqamətinə, özü zərbə endirmək qərarına gəldi. Zərbə isə qeyri-dəqiq oldu. Rüfət Abdullazadə. Ondan birbaşa qapıya zərbə. Dəqiq alınmadı. Keçdi rəqibi Papunaşvili. Ötürməsini edir. Burada İsa Cibrila istiqamətinə ötürmə. Çatdı İsa Cibrila. Cibrila keçdi rəqibi. Ötürmə və hücum davam edəcək. Növbəti ötürmə. Zərbə yoxdur. Papunaşvili. Zədəli futbolçu var. Zirənin hücumunu izləyirik. Sumadan ötürmə. Utsik. Zərbə qeyri-dəqiq. Təhlükəli amma dəqiq deyil. Baxırıq bir daha. Suma inatkarlıq etdi. Yusif Nəbiyevi keçdi. Ötürməsini edir amma Utsikin baş zərbəsi dəqiq alınmadı. Bu davam edir. Keta zərbə endirir Aydın Bayramov. Paşan istiqamətə vursaydı bilmək olmazdı Aydın. O zərbəni dəf edə biləcəkdi, amma istənilən halda təbii ki bu Aydının əməyini kiçiltmir. Qismət Aliyevdən ötürmə. Zərbə olacaqmı? Olmadı. İsmail İbrahimli. Məqsəd Sayev. Yenə İsmail. Volkov. Volkovdan ötürmə. Sumaya, Salifu Suma. Suma zərbə endirir. Amma zərbəsi dəqiq deyil. Fit verildi. Ötürmə gəlir qapı qarşısına. Davam edəcək Zirənin. Suma. Başla zərbə var. Hüseyin Əli Quliyev əla oynadı bu epizodda. Zərbəsi təhlükəli idi. Sumanın ötürməsi. Volkovun zərbəsi və Hüseyin Əlinin seyvi. Nə baş verdi burada? Kimə? Ayron Gomis yıxılıb. Yenə Alluş Gomis və Alluşun burada. Alluş qırmızı vərəq aldı. Azlıqda qalır Səbail. Rəqibi vurduğu üçün Alluş qırmızı vərəq alır. Aha, Alluş bu sözlərinə görə bilmirəm. Utsik, Utsik'dən ötürmə. Utsik, Utsik'in zərbəsi dəqiq deyil. Bir daha baxırıq epizodun təkrarına. Qapının uzaq yuxarı küncü nişan almağa çalışdı. Top qapıdan keçmir. Salifu Suma istiqamətinə. Suma saxladı. Yusif Nəbiyev qarşısında. Suma. Sumadan cərimə meydançasında başla zərbə. Yenə olmadı. Daha bir təhlükəli zərbə. Bu dəfə də top qapıdan keçmir. Məqsəd İsayev fərqləməyə yaxın oldu, amma zərbəsi qeyri-dəqiqdir. Suma əla ötürmə etmişdi. Gomis. Suma, Suma'dan uzaqdan qapıya zərbə, direğe dəydi top. Yenə Gomis, indi Martin Junior, Martin Junior qapıya baxır, zərbə endirdi və qapıçı Hüseyn Əli hücum davam edir. Qismətdən ötürmə, qapıya zərbə olmadı. Növbəti zərbə və yenə olmadı. Nələr baş verir? Amma top qapıdan keçmir. Qapı istiqamət endirilən zərbələr bu dəfə də alınmadı. Baxırıq, qapıçı. Ardınca Qismət ötürməsi, geri qayıdan top, Sumanın zərbəsi. Və topu meydandan çıxara bildi nəhayət ki Səbail futbolçuları. Arda-arda qapı istiqamətində endirilən zərbələr hamısı dəf edildi. Out yerinə yetirildi. Papunaşvili. Ruan Renato. Salifu Suma. Suma qapıya zərbə endirdi. Yenə alınmadı. Baxırıq Salifu Sumanın endirdiyi zərbə və qapı dirəyi. Azacıq dəqiqlik çatmadı bu zərbədə. Rəqibi meydanın ona hissəsində qarşılamağa çalışır Səbail. Suma çatdı, keçdi rəqibi. Suma cərimə meydançasındadır. Sumadan ötürmə, qapıya zərbə bu dəfə də olmadı. Utsik, Utsik qeyri-dəqiq zərbə endirir. Sumanın, bax burada əzmkarlığını qeyd etmək lazımdır. Fikir verin, sürət hesabına rəqibi geridə qoydu. Ötürmə də etdi amma Rafael Utsik bu vəziyyətdə topu qapıdan aralı vurur. Salifu Sumanın bütün əziyyətini puç etdi burada Rafael Utsik bu qeyri-dəqiq zərbə ilə. Qapı qarşısına gələn top. Başla zərbə endirilir və gol! Və gol, və gol! Zirə ona lazım olan qolu vurdu. Ruan Renato. Son imkan və son imkandan Zirə istifadə edir. Ona lazım olan qolu vurur Ruan Renato. Dramatik bir sonluq bu maçda. Ruan Renato. Baxırıq küncdən zərbə. Yox, Ruan Renato değildi. Sadəcə daha çox sevinən Ruan Renato'dur. Dumandan açığı dəqiq görə bilmədim. Baxaq bir daha. Kim idi zərbəni endirən? Toxunuş Ruan Renato'ya oldu mu? Məqsəd İsayev. Ruan Renato. Bəli, Ruan Renato'ya da son toxunuş ondan və top qapıdan keçir. Və bitdi. Bitdi. Görüşü bitirir. Görüşün baş hakimi, maçın baş hakimi Tural Qurbanov. Ruan Renato son toxunuş ondan. Və Zirə xeyli əziyyət çəkdi. Yekunda istəyinə çatdı. Son epizodda Zirə ona lazım olan qolu vurmaqla bu görüşdən qələbə ilə ayrıldı.